Pazar günü saatler 14.30'u gösterir ve demeli dünyanın aynasında sizi hoş gördük. Sual verebilirsiniz. Bu aynada ne eks olunacak? Adından göründüğü gibi dünyanın en müxtəlif ülkeleri, şehirleri, denizleri, dağları, meşeleri. Eləcə də tarixi abideleri, medeniyeti, insanları. Folkloru, oyunları, eğlenceleri, yemeyleri, şirniyatları. Düşünürüm yeter ayna. Yoxsa devam edelim. Müəllimleri, məktəbləri, dərsləri. Doğrudan da bütün bunları sadalamaq neye gerektir ki? Yaxşısı budur, elə ilk səfər etdiyimiz şəhəri göstərək. Kollega Blido'ya elə monitorda baxmaqla kifayetlənməli oldu. Çünki hələ Parisə yaxınlaşarkən biz mərc etmiş və bu mərcdə mən udmuşdum. Mükafatım isə Paris Disneyland idi. Disneyland Avropanın ən möhtəşəm atraksiyonlar parkıdır. 1992-ci ildə açılmış bu park hər il 12 milyon qonaq qəbul edir. Buradakı əyləncələr o qədər rəngarəngdir ki, həm uşaqlar, həm də böyüklər üçün maraqlıdır. 1955-ci ildə Amerikada ilk Disneyland açılanda heç kim təsəvvür etmirdi ki, eyni əyləncə parkında həm uşaqlar, həm də böyüklər səmərəli vaxt keçirə bilərlər. O vaxt heç kimin ağlına da belə gəlmirdi ki, tezliklə Disneyland sözü bütün dünyada xoşbəxt uşaqlıq, arzuların çin olması kimi anlayışların sinoniminə çevriləcək. Bugün Disneyland adlanan əyləncə parkları Kaliforniyada, Floridada, Hong Kongda, Tokyoda qapılarını uşaqların üzünə açır. Avropada isə belə park məhz Parisdə yerləşir. Məhz buna görə Parisə səfər etməyi hamı arzulayır. Böyüklər də, kiçiklər də. Paris Disneyland'i Avropanın bütün başqa əyləncə parklarından fərqlənir. Təsəvvür edirsiniz, onun tutduğu sahə 20 kvadrat kilometrdir. Əslində, bir gün ərzində onu tam gəzib görmək qeyri-mümkündür. Əylənmək üçün isə daha çox vaxt lazımdır. Adam çoxdur və hər yerdə növbələr yaranır. Bu barədə birazdan danışarıq. Qeyd etməliyik ki, buradakı əyləncələr Disney cizgi filmlərindəki reallığa tam uyğunlaşdırılıb. Özünü lap hadisələrin içində hiss edirsən. Disney qəhrəmanları hər yerdə sizi salamlayır, onlarla pozu çəkdirmək istəyənlər növbələrə düzülür. Mənə elə gəldi ki, Şəhzadə Bel bir qədər kökəlib. Kapitan Jack Sərçə isə əksini arıqlayıb. Geri gəlmişkən dəniz quldurları mövzusuna Disneyland-də xüsusi diqqət yetirirlər. Amma bu quldurlardan heç kim qorxmur. Burada qorxulu başqa məqamlar var. Məsələn, Amerika dağları yaxud desant oyunu. Mən bunu bacaracağım. Amerika
Amerika dağları adlanan atraksiyon çoxlarının arzusudur. Burada qatar istiqamətini və sürətini kəskin şəkildə dəyişərək sərnişinlərdə yüksək emosiyalar yaradır. Kimi bərkdən gülür, kimi qışqırır. Maraqlıdır ki, qatarın özünün enerji mənbəyi yaxud mühərriki yoxdur. Sadəcə yol özü ilə tərtib olunub ki, qatarın potensial enerjisi kinetik enerjiyə çevrilir və əks prosesdə baş verir. İlk dəfə belə əyləncəni uzaq 1884-cü ildə John Taylor adlı ixtiraçı fikirləşmişdi. Sonralar Amerika dağları sürətlə yayılmağa başladı. Özdə təkcə Amerikada yox, hazırda ən hündür və sürətli qatar Avstraliyadadır. Bu atraksiyonun hündürlüyü 100 metrə yaxın, sürəti isə saatda 161 kilometrdir. Belə göstəricilərlə müqayisədə Paris atraksiyonu yüngül gəzintidir. Sevindirici haldır ki, Paris Disneyland-ində həm yerlilərimizə də rast gəldik, onların təəssüratlarını öyrəndik. Sən demə əyləncələrin təşkilindən təkcə biz narazı deyilmişik. Daha çox əylənirsiniz ya baxırsınız, gözəlliyi seyredirsiniz? Daha çox baxıram, çünki növbələr həddindən artıq böyükdür. Ona görə əylənməyə sözün açığı düşünürəm ki, vaxt olmayacaq. Amerika dağları. Səhər saat 11-dən buradayam, amma hələ ki yeganə atraksiyon oydu. Yəni qorxucudur, heç olmasa biraz. Haradasa. Ayan, bir də bura qaydardınızmı? Yox. Gördüyünüz kimi Paris Disneyland-i atraksiyonlar parkı yox. Mən deyərdim atraksiyonlar imperiyasıdır uşaqlar üçün. Bu imperiya sevinç valideynlər üçün isə kifayət qədər yüksək xərc deməkdir. Özünüz sayın. Bir nəfər üçün giriş biletinin qiyməti 79 avro olduğunu nəzərə alsaq, 4 nəfərdən ibarət ailənin girişi, yeməyi və nəqliyyat xərci toplam olaraq 500 avroya yaxınlaşır. Doğrudur, bütün əyləncələrin pulu biletə daxildir. Lakin adamların sayı həddən artıq çox olduğundan hər yerdə 100 metr uzunluğunda növbələr yaranır. Və belə növbələrdə gözləmək olduqca darıxdırıcı prosesdir. Çoxları əylənmək yox, sadəcə seyr etməklə kifayətlənirlər. Seyr etmək üçün Disneyland-də tez-tez nümayişlər, paradlar təşkil olunur. Nağıl qəhrəmanları rəqslərlə, mahnılarla qonaqların qarşısından keçib gedirlər. Bütün bunlar nəhəng bir karnavalı xatırladır. Başlıcası odur ki, bu Disney qəhrəmanları bütün dünyada məşhurdur və onları hamı tanıyır. Walt Disney'dir. O, bütün uşaqların sevimli cizgi filmlərinin qəhrəmanlarını yaradan insandır. Ona hətta Disney atası da deyirlər. Amma stereotiplər var ki, birinci yaradılan personaj Mickey Mouse'dur. Amma bu heç deyilə deyil. Birinci yaradılan personaj onun böyük qardaşı Oswald Dovşandır.
Elə həmən Dovşan, sonra Mickey Mouse, sonra Ağbəniz bütün dünyada o qədər sevilirlər ki, hər yerdən Walt Disney-ə məktublar gəlir. Uşaqlar maraqlanırlar ki, bu qəhrəmanlar harada yaşayır, onları harada görmək olar. Bax, elə bu zaman Disney-in ağlına tematik əyləncə parkı, Disneyland ideyası gəlir. Vaxtı ikən Walt Disney deyirdi, nə qədər ki insan fantaziyası var, Disneyland-in tikintisi bitməyəcək. Həqiqədən Disneyland ildən ilə dəyişir və inkişaf edir. Qonaqlar hər dəfə yeni-yeni əyləncələrlə rastlaşır. Hava qaralanda isə orada seyirli hadisələr başlanır. Müasir texnologiyalardan istifadə etməklə Walt Disney-in ən məşhur qəhrəmanları açıq havada əsl tamaşa göstərirlər. Fantastik görüntülərdir. Bunu heç vaxt unutmaq mümkün deyil.